Han xanımlar, hər vaxtınız xeyir olsun. Mən bu günləri yeni biznes tərəfdaşlarımız, məsləhətçilərimiz üçün şirkətimizin biznes planı haqqında məlumat vermək istəyirəm. Deməli, hər bir kəs qeydiyyatdan keçən hər bir kəs bütün məhsulları əvvəlcə 23% endirimlə əldə edir və burada Biz xanımları Oriflame şirkətində işləməyə dəvət ediriksə, onlara əsasən 3 yön məsləhət görürük. Birinci yön odur ki, şirkətdə hər bir kəs 23% endirimlə məhsullar əldə edir, yəni alıcı olaraq sadəcə qeydiyyatdan keçərək. Və burada e, bizim qazancımız odur ki, biz keyfiyyətli məhsulları ucuz qiymətə əldə edirik. İkincisi isə satış hissəsidir. Bu nədir? 23% e, 23% endirimlə aldığımız, yəni bir mələ Əika toduqi mata satara burada müəyyən qədər bir gəlir əldə edə bilərik. Və bu tutsaqçı ola bilər 200-300 manat arası olsun və artıq bir gəlir deyil. Yəni satdığınız zaman gəlir əldə edirsiniz, satmadığınız zaman gəlir əldə edə bilmirsiniz. 3-cü hissə, yəni 3-cü məsləhət elədiyimiz yön biznes yönüdür və bu biznes yönü şirkətimizin ən gözəl yönüdür ki, mən bu haqqda sizə geniş məlumat verəcəm çünki özüm də biznes sahəsi üzrə çalışıram. Deməli, bizim biznes önümüzdə bir sıra vəzifələrimiz var. 1-ci vəzifəmiz burada istifadəçi olmaqdır. Çünki burada biz öz mağazamızdan özümüzə lazım olan məhsulları almasaq, heç kim gəlib bizim mağazamızdan məhsul almayacaq və buna görə də biz düşünsək ki, ömür boyu market mağazalarda keyfiyyəti belə bəlli olmayan məhsulları alaraq ömür boyu market mağaza sahiblərini qazandırmışıq. Amma bundan sonra verdişimizi dəyişərik və öz onlayn mağazamızdan hansı ki hər biri spes brandi olan məhsulları 23 faiz endirimlə qazanaraq artıq onları istifadə etməyə başlayırıq Mən istifadə edib keyfiyyətindən əmin olduğumuz məhsulları artıq burada gözəl şəkildə reklam edərək, e, səviyyəli şəkildə reklam edərək digər xanımları, ətrafımızı, ailəmizə, digər insanlara tanıdaraq artıq şirkət üçün böyük bir dövriyyə təşkil eləyirik. Və burada ümmi nəzər salaqanladıqlarımıza, deməli, birinci şirkətdə qeydiyyatdan keçdi, istifadəçi oldu, sonra biznesə haqqında ümumi məlumatlar topladı və biz Biznes yönü üzrə artan gəlir, daima artan gəlir qazanmaq istəyirik. Bunun üçün nə etməliyik? Təbii ki, burada bizim yardımımıza dəvətlər gələcək. Dəvətləri bəs necə əldə edə bilərik? Necə şirkətə insanları dəvət eləyə bilərik? Bunun haqqında danışaq. Tutaq ki, burada şirkətdə istifadəçi olduq, məhsulları bildik, keyfiyyətindən əmin olduq. Artıq bunun haqqında digər insanlara məsləhət verməlisən, onları baş salmalısan. İndi ne necə eləyə bilərsən? Bunlara insanlara deməlisən ki, artıq ömür boyu Ə, yəni keyfiyyəti məlum olmayan ə, məhsullardan istifadə edirsiniz. Artıq bundan sonra öz ə, onlayn mağazanız var. Hansı ki, burada bütün məhsulları 23% endirimlə əldə edirsiniz. Həm burada istifadəçisiniz, yəni keyfiyyətindən əmin olduğunuz məhsulları istifadə edirsiniz və burada hər zaman sizə hədiyyələr, premyalar, səhədlər təklif olunur. Bundan da əlavə hər zaman artan gəlirinizi əldə edirsiniz və bütün xanımlara bunları ətraflı şəkildə başa salaraq onları şirkətimizə dəvət eləyirsiniz Və burada sual verə bilərsiniz ki, biz biznes sahəsi üzrə qazancı hardan əldə eləyə bilərik, hardan götürə bilərik? Deməli, bunun üçün biz şirkətə böyük bir dövrəyə yaratmalıyıq, böyük bir dövrə təşkil etməli şirkət üçün. Mən özüm şirkətdə qeydiyyatdan keçdim, artıq məhsulların istifadəçisiyəm və burada artan gəlir əldə etmək üçün dedi ki, insanları dəvət etməliyik. Mən məsələn özüm başa düşdüm, keyfiyyətindən əmin olduğum məhsulları artıq digər insanlara reklam elədim və 3 dənə insan, 3 dənə xanımı burada şirkətimizə də vət elədim. Sonra dəvət elədiyim xanimlərdən hər biri özüyündə üç xanım dəvət elədi və Digər zərər də üç xanım dəvət eləsə, bildiyimiz kimi bu asan bir riyaziyyat olaraq şirkət üçün böyük bir dövrliyə yaranar və məsələn mən burada 5 manatlıq məhsul aldım, özümə lazım olan, tutaq ki deyirəm. E, digər xanımlar da 5 manatlıq məhsul aldı, digərlər də 5 manatlıq məhsul aldı və bu dövrliyə böyüdükcə, böyüdükcə böyüyür və e, şirkət üçün çox böyük bir dövrliyə yaratmış oluruq və bununla da şirkət bizə e, aldığı qazançdan böyük dövrliyədən gəlir verməyə hazırdır. Hansı ki, e, burada biz götürdüyümüz kataloq da hər bir məhsulun bonus balı var. Hər bir məhsula görə bizə bonus balı verilir və bir kataloqumuzun müddəti 21 gündür. Bunu haqqında danışmaq istəyirəm. Və 21 gün müddətində hası ki yığdığımız bütün bu dövrlükdən əmələ gələn bonus ballar toplanır və bizim şəxsi dövrliyəmizi təşkil eləyir və şəxsi dövrliyəmiz indi birazdan baş salacaq. 7500 BB-ni təşkil etdiyi zaman biz artıq burada fərdi sahibkar oluruq, rəsmi sahibkar oluruq və rəsm sahibiçər olduğumuz zaman artıq biz hər 21 gündən bir rəsmi şəkildə kart vasitəsilə 400-800 arası artan gəlirimizi əldə edirik və burada gəlirimizi artırmaq Bizim daha çox çalışmağımıza asılıdır. Nə qədər çox çalışsaq, o qədər çox artan gəlir əldə edə bilərik. Və bundan əlavə şirkətimiz bizim üçün çox gözəl premyalar təşkil edib, hansı ki, rütbələrə uyğun olaraq bizə premyalar verir. Məsələn, birinci e, direktorluq rütbəmizdə bizə şirkət 1000 dollar premyaya təşkil edir, hansı ki, bu da bizim puldan 1700 manat eləyir. Sonra baş direktor rütbəmizdə artı bizə şirkət 1500 dollar premyaya verir. Qızıl direktorluğu da 2000 dollar, baş qızıl direktor rütbəsinə çatdığımız zaman 3000 dollar. E, Bunun da bizim puldan qiyməti 5100 manatdır. Sonra safir direktorluğu var. Bu zaman bizə 4000 dollar verir. Brilliant direktorluğu da 6000 dollar verir və bu da bizim ilə 11200 manat təşkil edir. Və bundan sonra digər rütbələrimiz var ki, bunlar haqqında sizə e, daha geniş, daha ətraflı məlumat veriləcək. Və biz bir-bir bu rütbələri keçərək hər gün daha da çox çalışmalıyıq ki, e, o rütbələri bir-bir keçək və e, istədiyimiz e, keyfiyyətli məhsullardan istifadə eləyərək e, biz çoxlu gəlir, artan gəlir əldə edəyək və Əmən e, sizə uğur nərdivanımız haqqında danışmaq istəyirəm. Uğur nərdivanımız nədir? Biz bu pilləri necə bir-bir addımlayacağıq? Və gördüyünüz kimi uğur nərdivanımızın ilk pilləsi 3%-dir. Biz bunu həm tək, həm də ki, komanda şəklində keçə bilərik və bizim burada şəxsi dövrəyimiz 150 bonus bal təşkil etdiyimiz zaman biz 3% oluruq və bizim burada şəxsi gəlirimiz 4-5 manat arası olur. Deməli, ikinci pilləmiz isə 6%-dir. 6%, faizdir, 6 faizdir isə tək şəkildə keçməyimiz mümkün deyil. Bizə komanda lazımdır. Bunun üçün xanımlar dəvət eləyir və komanda çəkilində bonus balımız 450 bonus bal olduğu zaman bizim gəlirimiz 18-25 manat arası təşkil elir və burada biz faiz dərəcələrimizə uyğun olaraq artan gəlirimizi götürmək istəyiriksə, e, biz burada ya özümüz şəxsi şəkildə 150 bonus balımızı təşkil etməliyik, ya da ki, iki xanım dəvət edib onlara 100 bonus ballarını e, vurmağa kömək eləyə bilərik və buna görə də o xanımları dəvət elədiyimiz üçün artıq biz e, artan gəlirlərimizi götürə bilərik. Digər pilləmiz isə 9%-dir. Və artıq 9% olmaq üçün biz artıq öyrənməliyik, inkişaf etməliyik və Ən çatdırılmış xanımları da öyrədib, onlar da inkişaf etdirilir və komanda şəklində artıq 9 mons balımız təşkil etdiyimiz zaman mənim şəxsi gəlirim ə 35-50 manat arası təşkil eləyir və digər pilləmiz, yəni 12%. Faiz. 12% faiz olduğumuz zaman biz artıq açıq rütbədə menecer sayılırıq və biz burada artıq bütün məlumatları demək olar ki, yavaş-yavaş öyrənirik və bu zaman biz 1800 bonus ballıq şəxsi dövrəyimizi təşkil edirik və bununla da biz 60-80 manat arası artan gəlrimizi əldə edirik. Bizim digər pilləmiz 15%dir. Bu menecerlikdəki ikinci addımımızdır. Biz bunu yığmaq üçün buraya gəlib keçmək üçün bizə 3000 bonus ballıq dövrəyə təşkil etmək lazımdır. ve bu zaman bizim gelirimiz 120-150 arası değişken gelirimiz olur ve diğer filli 18 faizli ve bu zaman biz kanker şişirde liderliyin bütün adımlarını bütün hırdalıklarını biliriz ve bize bunun için 500 bonus bal yani dövriye teşkil etmək lazımdır ve bu zaman bizim gelirimiz 230 ve 300 arası olur. və artıq 20% olduğumuzda biz artıq burada baş menecer adlandırılırıq və bu zaman 7500 bonus ballığı dövrliyə təşkil edilmiş olur və artıq rəsmi şəkildə e, açıq rütbədə biz artıq direktor adlandırılırıq və bu zaman rəsmi şəkildə kart vasitəsə 21 gündən bir 40800 manat arası dəyişən e, artan gəlirimizə əldə edirik və artıq burada şirkət bizə ey direktorluq rütbəsinə görə 1000 dollar verir, yəni 1700 manat verir bizim pulumuzla. Və yəni bütün bunları qazanmaq öz anımızdadır və artıq direktor olduqdan sonra rütməmizi daha da böyütmək, digər rütbələrə doğru addımlamaq bizim öz anımızdadır. Nə qədər çox çalışsa, o qədər çox gəlir aldı eləyə bilərik. Əslində e, bəsittir bu şirkətdə çalışmaq. Nə qədər çox çalışırsan, o qədər çox qazanarız və işimiz sadəcə öyrənmək və öyrətməkdən ibarətdir. Əslində çox ədalətli sistemimiz var. Yəni biz nə qədər öyrənsək, xanımları öyrətsək, onlara nə qədər qazandırsaq, özümüz də o qədər qazanırıq.